prinsipçə mən deyə bilərəm ki, mən ümumiyyətcə çox nadir hallarda hamsa dövlət başçısını telefonla zəng ilə narahat edirəm. Çünki hesab edirəm ki, ə, mənim həmkarlarım ə, hamısı çox məşğul insanlardır və elə bir ciddi mövzusu yoxdur ki, ə, bu mövzu ilə bağlı nəsə təcili demək lazımdır adətən hər hansı bir mövzusu olanda xarici işlər nazirliyi vasitəsilə bu mesajlar göndərilir ya da ki köməkçi min vasitəsilə ə, mən dövlət başçılarının bəzilərini ancaq onların doğum günlərində telefonla zəng edib təbrik edirəm əlbəttə ki ikinci Qarabağ müharibəsi zamanı ən çox telefonla danışdığım insanlar Türkiyə prezidenti və Rusiya Ə, Türkiyə, ə prezidenti idi. Bu da təbii idi. Türkiyə prezidenti müharibənin ilk günündən son gününə qədər bizim yanımızda idi. Və Azərbaycana verdiyi siyasi və mənəvi dəstək ə, bir çoxlarına bir mesaj idi. Bu sadəcə olaraq Azərbaycan xalqına həmrəylik və dəstək mesajı değildi. Bu müharibəyə qarışmaq istəyənlərə bir ciddi mesaj idi ki, kənarda durun ə onun yer Azərbaycan xalqı bunu heç vaxt unutmamalıdır. Və daim zəngləşirdik, söhbətləşirdik. Mənim qardaşım Rəzap Təbərdoğğan maraqlanırdı bu harbənin gedişatı ilə bağlı. Və məni Şuşa qələbəsi münasibəti ilə ilk təbrik edəndə o olmuşdu. Ə prezident Putinlə də dəfələrlə söhbətim olmuşdur. Çünki bilisiz ki, Rusiya bir neçə dəfə müxarifəni dayandırmaq üçün səylər göstərmişdi. Və mən də şərtləri ə, qoymuşdum. Mən demişdim hələ oktyobrun ilk 10 günlüyündə ə, aramızda olan telefon söhbəti zamanı demişdim ki, biz dayanmağa hazırıq, amma şərtlərimiz var. Onlar bizim torpağımızdan çıxmalıdır və mənə tarix verməlidir, təqvim verməlidir, nə vaxt çıxacaq. Və mən artıq dedim bunu Azərbaycan ictimaiyyətinə de dedim. Yadınızdadır mənim televiziyaya çıxışlarım. Yəqin ki, yadınızdadır ki, Ermənistan bizə vaxt versin, tarix versin və biz müharibəni dayandırmağa hazırıq və belə də oldu. Noyabrın 10-nda bizə tarix verildi və biz müharibəni dayandırdıq. Ona görə təmaslar daha çox bunun ətrafında idi. Və əlbəttə ki, Noyabrın 9-unda, dediyim kimi səhərdən Noyabrın 10-una qədər, yəni erkən saatlara qədər gedən bu razlaşma, mətn razlaşması prosesi keçmişdi. Bu gün prinsip etibarı ilə doğum günümü münasibəti ilə kimi mən təbrik eləyirəm mətbuatda bu var. Məni də kim təbrik elir? Onların sayı çox deyil. 4-5 prezidentdir. Mən tərəfimdən də 4-5 prezidentə ə, zəng gəlib, telefonla təbrik edirəm. Amma ə, yəqin ki bu gün əgər hansısa ə, ciddi bir ə, məsələ ə, ölkəmiz qarşısında dursa, əlbəttə ki İltifat edə, qardaşım Rəcəb Təbərdovana zəng edərəm, onu məlumatlandıraraq.